İşğal davam edərsə və Rusiya Ukraynaya qarşı planlarından əl çəkməzsə, o zaman sülh naminə müharibəyə qarşı sanksiyalar paketi, yeni sanksiyalar, yeni sanksiya addımları lazımdır. Rusiya ixracatını boykot etmək, xüsusən də Rusiyadan neft və neft məhsullarından imtina etmək lazımdır. Terrorçuya pul verməkdən imtina bir əxlaqdır. Moral. Коли відмовляєшся давати гроші терористу.